Bilet tapa çətin olmadı? Yox, yox, çox çətin, yaxşı. Hər şey əla. Həmişəki kimi rahatdır. Hər şey qaydasındadır. Hər kəs də lazım olan biletin tapıbdı, səfərin davam etdirir. Rahat da oturduq, hər şey öz qaydasında. Rahat biletə tapdı, çox sağ olsunlar, razı yamısınlar. Qurbanı bayramlara qədər biraz bastırıq olsa da, hamısını yoluna qoyuruq. Rahat da mənzil başına çatdırır. Rahat maşın, kondisionerdir, hər şey qaydasında gedirik.